Mən deyirdim bu dünyada gülərəm oğlum, gülərəm. Nə biliydim diri gözlü ölərəm oğlum, ölərəm. Fələk qıydı canına tez, tez susadı qanına tez. Belə getsə yanına tez gələrəm oğlum, gələrəm. Nə yataram, nə yeyərəm, nə alaram, nə geyərəm. Ömür boyu dil deyərəm, mələrəm oğlum, mələrəm. Yunis, sənsiz evdə qalar, düşər oda alovlanar. Dostlarına xoş arzular dilərəm oğlum.